İnsan iki yaşında ve təqribən iki yaşında burnundan travma alaraq yani burun sınırına məruz olmuşam ve təqribən 16 ilə yaxın ki yani bu travmada məziyyət çəkirəm. Zaman keçdikcə bu xəstəlik, daha doğrusu bu travma müəyyən əziyyətlərə səbəb olur. Ən böyük əziyyətlərdən biri də nəfəs almaq problemidir. Uzun məsafə qət edəndə ya yüksək mərtəbəli binaya çıxarkən müəyyən problemlər yaranır. Və bu problemlər də tənc nəfəsliyə səbəb olur. Və təbii ki, hər bir insan kimi mən də düzgün nəfəs almaq istəyirəm və düzgün burnu sağlamaq istəyirəm. Ona görə də müəyyən araşdırmalardan və sorğulardan sonra mən də Daxili İşlər Nazirliyinin hospitalında kamil üzvü həkimi tapdım və bundan sonra da yəni daha doğrusu burnunun düzəlməyinə nail olmaq istəyirəm. İnşallah ki, alır. Hörmətli izləyicilər, bugünkü əməliyyatımız rinoseptoplastika əməliyyatıdır. Xəstəmizin gördüyünüz kimi xarici burunda və burun çəpərində kəskin S-vari əyrilik var. Əsasən bu sümük hissənin kəskin deformasiyasıdır. Əməliyyatımızı başlayırıq inşallah. Bu əməliyyatımızda bizim üstünlüyümüz nə təşkil edəcək? Burada əsasən və bacarıqdan və bilikdən əlavə cərrah alətlərinin də çox böyük əhəmiyyəti vardır. Bu sümük hissənin deformasiyalarında piezo cihazının üstünlüklərindən bir iki kəlmə deyəcəm sizə. Piezo cihazı ultrasəs dalğası deməli buraxır və biz bu sümükləri bu ultrasəs dalğası vasitəsilə istədiyimiz kimi şəkilləndirə bilirik. Yəni, sümük parçaların, qırıntıların artıq və lazımsız yəni, bu qırıntılar əmələ gəlmir və yumuşaq toxmaların ödəmi şişkinliyi minimal dərəcədə olur. Yəni, bu bizim üstünlüyümüzdür bu əməliyyatda və ümumluq ki, əməliyyatımızın nəticəsindən pasiyentimiz məmnun qalacaqdır inşallah. Cihazın üstünlüyü elə ultrasəs dalğası buraxaraq və xüsusi fizioloji məhlulun yəni termal istilik olmasın deyə bu su vasitəsilə soyulur toxmalar və səliqəli şəkildə lazım olan istədiyin yerdən sümüyün kəsiyi aparılır. Hörmətli izləyicilər, bizim patientimiz kəskin burun tənəffüsünün pozulması şikayətlərlə və xarici burun deformasiyası ilə bizə müraciət etmişdir.
Muayenə zamanı burun kəpərinin kəskin şəkildə travmatik bir əyriliyi izlənilirdi. Həm burun daxilində, həm xarici burun formasında. Və biz əməliyyatımızı planlaşdırdıq və icra etdik. Əməliyyat zamanı burun daxilində yerləşən burun kəpəri çox kəskin dərəcədə əyri idi və əməliyyatımızın icrasında bizə maniyyət törədən bir əsas maniyyət törədən səbəblərdən biri idi. Çünki biz bu qığırdağı estetik əməliyyat etdiyimiz zaman bu qığırdağın tamlığı bizim üçün çox vacibdir, yekun nəticə üçün. Amma təəssüflər olsun ki, bu pasiyentimizin burun qığırdaqları demək olar ki, parça-parça idi, travmatik bir zədədən sonra və belə bir hallarda bəlkə də həkimlərin çoxu bədənin başqa bir yerindən alınma qığırdaqdan bu əməliyyatı icra etmə planlaşdırardı. Məsəl üçün, qabırğa qığırdağından və hətta qulaq seyvanının qığırdağından transplantat götürərək bu əməliyyatı icra eləmək istərdi. Amma biz bu əməliyyatı elə həmən aldığımız materialdan istifadə edərək icra etdik, bədənin başqa bir yerindən qığırdaq almadan. Və düşünürük ki, nəticəsi yaxşı olacaq və xəstəmiz bizdən çox razı qalacaq. Bizim təbii ki, bu əməliyyatlə əvvəlcə də dediyim kimi işlənilən alət və ağırlanlıq çox vacibdir və bizim köməyimizə yetdi. Xüsusilə bu piezo cihazını qeyd etmək istəyirəm. Həm toxumalara travmanı minimal dərəcədə verir və istədiyimiz nahiyyədə sümük nahiyyəsində istədiyimiz bir həmləni icra edə bilirik. Biz düşünürük ki, bu əməliyyatın nəticəsi yaxşı olacaq. Biz buna əminik. Çünki bizim təcrübəmiz də və icra etdiyimiz deməli əməliyyatlar sayısı bizə bunu əminliklə deməyə imkan verir. Təbii ki, bu sonrakı nəticələri biz sizinlə yenə paylaşacaq. Xəstəmizin indiki vəziyyətini də sizə göstərəcəyik, hal-hazırdakı durumunu, əməliyyatdan sonra özünü necə hiss edir, hansı şikayətləri var və ümumi vəziyyəti haqqında məlumatınız olsun deyə. Beləliklə, sonuçda demək istərdim ki, bütün pasiyentlərimizin xidmətindəyik. Hər zaman sizə yüksək keyfiyyətli tibbi xidmət göstərməyə hazırıq. Əməliyyatı istəyirəməsəm də ümidvaram ki, yaxşı keçdi. Amma aldığım məlumatlara görə biraz uzun çəkir. Hal-hazırda özümü yaxşı hiss edirəm. Bir sıra ağrılığı olmağına baxmayaraq. Burun formanı dəyərdir? Sizin çəkdiklərinizdə gördüm. Məncə çox yaxşıdır. Hətta deyərdim ki, gözlədiyimiz yaxşıdır. İnşallah, açandan sonra yenə baxarıq.